Adamla Neşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 101, sual 5. Bu sualımızda bize 2 cədvəl verilmişdir. Cədvəllərin əməl hissəsində şəkillər göstərilmişdir. Biz bu şəkillərin hansı əməli ifadə etdiyini özümüz müəyyən etməliyik. Daha sonra müəyyən etdiyimiz bu əməlləri aşağıdakı misalda yerinə qoyub sualımızı tapmalıyıq. Birinci cədvəlimizdəki şəkil toplama əməlini ifadə edir. Biz bunu necə müəyyən edirik? Verilən xanaları sətirlər üzrə, yəni bu istiqamətdə və sütunlar üzrə bu istiqamətdə kəsişdiririk və onların cəmini tapırıq. Məsələn, 104 üstə gəl 152 bərabərdir. 4 üstə gəl 2, 6, 0 üstə gəl 5, 5, 1 üstə gəl 1, 2, 256. Digər xanalara baxaq. 123 üstə gəl 131 bərabərdir. 3 üstə gəl 1, 4, 2 üstə gəl 3, 5, 1 üstə gəl 1, 2, 254. Bu da doğrudur. Yəni, birinci şəklimiz toplama əməlini ifadə edir. Bu əməli aşağıdakı misalda da şəklin yerinə qeyd edirik. İndi ikinci cədvəlimizə baxaq. Burada digər bir şəkil verilmişdir. Bu şəklimizdə çıxma əməlini ifadə edir. İndi də eyni qaydada xanalarda verilmiş ədədlərin fərqini tapaq. 247 çıx 104 bərabərdir. 7 çıx 4, 3, 4 çıx 0, 4, 2 çıx 1, 1, 143. Görünür ki, fərq də doğrudur. Digər ədədlərə baxaq. 156 çıx 78. 16 çıx 8 bərabərdir 8. 14 çıx 7 bərabərdir 7. Bu fərq də doğrudur. Deməli, ikinci şəkildə çıxma əməlini ifadə edir. Bizim misalımız mötərizə içərisində 248 çıx 116, mötərizə xaricində üstəgəl 89 misalıdır. Biz əvvəlcə mötərizə içərisini həll etməliyik. 248 çıx 116 bərabərdir. 8 çıx 6, 2, 4 çıx 1, 3, 2 çıx 1, 1, 132. 132 üstə gəl 89 bərabərdir. 132 üstə gəl 89. 2 üstə gəl 9, 11, 1 yazırıq 1 yadda. 3 üstə gəl 8, 11, 1 yadda 12, 2 yazırıq 1 yadda. 1, 1 də yadda 2, 221. Yəni, sual bərabərdir 221-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.